Daşkəsən rayonunun sabiq icra başçısı, keçmiş deputat Əhəd Abiyevə çox ağır itki üz verib. Doğru Xəbər Azərbaycan bildirir ki, onun qardaşı Qadir Abiyev vəfat edib. Əhəd Abiyev bildirib ki, qardaşı bir neçə gün öncə səhhətindəki problemlə bağlı xəstəxanaya yerləşdirilmişdi. 3 gün əvvəl ürəyində yaranmış qəfil ağrılarla bağlı Mərkəzi Gömrük Hospitalına yerləşdirdik. Həkimlərin bütün səylərinə baxmayaraq qardaşım bugün vəfat etdi. Qeyd edək ki, mərhum bugün Qurd Qapısı qəbristanlığında dəfn olunacaq. Əlavə edək ki, polkovnik Qadir Abiyev uzun illər gömrük orqanlarında işləyib. Xatırlanaq ki, Əhəd Abiyevin bu ilin əvvəl digər qardaşı Nadir Abiyev də vəfat etmişdi. İstanbulda itkin düşən 44 yaşlı Azərbaycan vətəndaşı Məxvurə Hüseynovanın meyidi sahildən tapılıb. Habertürk xəbər verir ki, hadisə mayın 2-si axşam saatlarında baş verib. Məlumata görə Məxvurə Kadıköydə bərəyə minsə də Beşiktaş sahilində bərədən düşdüyünə dair heç bir kamera görüntüsü aşkar edilməyib. Onun çantası isə sərnişin bərəsində tapılıb. Faktla bağlı aidiyyatı qurumlar geniş miqyaslı axtarış əməliyyatlarına başlayıblar. Bir neçə günlük axtarışlardan sonra qadının meyidi Haydarpaşa sahilləri yaxınlığında aşkar olunub. Qadının meyidi ölüm səbəbinin dəqiqləşdirilməsi üçün tibbi ekspertizaya göndərilib. Hazırda Türkiyə hüquq mühafizə orqanları hadisənin bədbəxt hadisə yaxud intihar olması ehtimalını araşdırır.